Eşkin bəy, salam. Xoş gəlmisiniz. Necəsən qardaşım? Buyurun. Ev də mənim daimə məxsusdur. Daim burada yaşamayıb, mənə hava eləyib. Allah ömür versin. Çox sağ olun. Hal-hazırda burada, yəni ki, bütün cavabdehliyi mən daşıyıram. Gözəl şərait yaradıb. Bəli, bax, belə dediyim kimi, cənnət bağı. Yəni hər bir şey, evin yaşıllığı görürsünüz. 30 sotun içindədir. Həyət tamamilə yaşıllıq içindədir. Mən burada hər bir, yəni meyvə ağaclarımızdan var. Sol tərəfdə dekorativ ağaclarımızdır. Bu yol saunaya və baseniya gedişdi. Bu yol isə birbaşa evə gedişdi. Dediyim kimi bu da mühafizəçi evidir. İki otaq, hamam, tuvalet içində. Bəli. Hər bir şəraiti var. Hər bir şəraitə məxsus olan bir evdir. Buyurun gəlin elə buradan sizə başlayayım. Nə gözəl. Son mənim həyətdə mangal zanamız var burada. Bəli. 30 kişi üçün, yəni nəzər tutulur. Bizim letni, yəni yay üçün nəzərdə tutulmuş mətbəximiz burdadır. Mətbəximizin hər bir şəraiti var. Buyurun. Bəli. Gözəl. Bu muşmal ağaclarıdır. Hər biri də çox belə ürəyiniz istəyəndə bol-bol meyvə gətirir. Çox. Yapon əzgilidir. Bəli, bəli, yapon əzgilidir. Bəli. Yəni biri orada, üçü də burdadır. Hamısı da meyvə verəndir. Bu nədir belə? Bu təndirdir. Təndirdir, tam işləkdir. Yəni istifadə edirik də özümüz. Bəli. Buyurun. Hala. Həyətdə güllər, çiçəklər, hamısı vaxt-vaxtına qonluq olunur. Vaxt-vaxtına baxılır. Bura qonaqlar üçün nəzərdə tutulmuş pesitkamızdır. Gördüyünüz kimi, yəni güllər, bütün ətrafı güllərlə bürlənib. Gözəl. Nəfər, yəni burada qonağı qarşılamaq olur. 20 nəfər yox, daha çox. Daha çox, yəni biz 20 nəfərdə, yəni ki, rahatsızlığa görə 20 nəfər nəzər tutmuşuq. Əlavə qonağı, yəni ki, artırmaq olur, amma sadəcə 20 nəfər üçün tam rahat. 20 üçün tam rahat. Bəli, çünki burada da yer var. Bəli, 20 nəfər üçün tam rahatdır. Bəli. Ora saunamızdır, buyurun gedək saunada göstərim sizə. Basenəmizi göstərim sizə. Ay, maşallah. Yəni, hal-hazırda burada yaşanılmadığı üçün basenəni istifadə eləmirik. Yəni ki, təmizlənib, bu vəziyyətdə qalıb. Tam işləkdir.
Yəni hər şey işləkdir. Daşma hovuzdur. Bəli, bəli, daşma hovuzdur. Motor fransı burdadır. İçəridədir. Yeraltı, yəni bəli, yeraltı burdadır. Ehtiyat su burdadır. Təmizləmək üçün. Eşkin bəy, bəli, bu ağaclar neçə yaş olar? Bu ağaclar ev tikilib 2014-cü ildə. Bəli. 2014-cü ildə əkilən ağaclarımızdır. Birbaşa ev tikiliş gedə-gedə bu ağaclar dəkilibdir. Haradasa 10 ilin ağaclarıdır. Cavan ağaclarımız da var yəni. Cavan ağaclarımız da var. Nə gözəl görsən. Cavan ağaclarımız da var. Möhtəşəm. Bəli. Bu sahanamızdır. Buyurun, keçin, baxın. Buyurun, buyurun. Gəlin. Bu sahanamızın girişidir. Barıdır. İstirahat eləmək üçün oturduq yerlərimizdir. Hə, bu elə bir zaldır. Bəli, bəli, zaldır. İstirahat otağı. Yəni dediyim kimi, yəni bu sahanam yaşayış olmaq üçün istifadə olunmur. Bəli. Hə, yəni bura sahanam özüdür. Bura sahanadır. Bəli. Ora sanitar qovşağı. Bəli, bura hamamıdır. Bura nədir? Bura da otaqlarıdır. Yəni hamısı yəni istifadə olunmaq üçün belə yəni qəşlər yığmışıq, amma tam işlətdiyi yəni aynen. İstifadə edilir. Buranın təbiəti çox gözəldir. Bəli, havası çox təmizdir, gözəl havası var. Dənizə çox yaxındır, 2 km məsafə aramız var dənizlə. Eşkin bəy, burada bəli. Xüsusi dizayner tutulub. Bəli, bəli, bəli. İss olunur. Bəli. Yəni ki, hovuz tamamilə yəni ki... Gözəl. Təmizliyi hər zaman vaxt-vaxtında olur. Sadəcə olaraq indi istifadə edə bilir, yaşanılır, yox yaşanmırıq deyə istifadə olunmur. Masinənin özündə böyüklüyünü görsünüzsə mən. Bəli. Çox böyük. Əziz dinləyicilər, hovuzdan çimənlər üçün necə də gözəl mənzərə açılır burdan. Gözəl. Sağ mənim özünüz də görürsünüz ki, tamamilə, yəni hər bir girişə, çıxışa bütün tamamilə bu həmişə yaşıllıq olan bitkidən əkmişik. Bəli. Dəhlizin, bütün dəhlizin ümumiyyətlə ətrafı hər tərəfdə yəni bu yaşıllıq mövcuddur. Sizə dediyim kimi bu... Bura evin giriş hissəsi. Bəli, bu evin girişi bir hissəsi buradandır. Bəli. Bir hissəsi bir dərdə oradan yəni evə giriş var. Aydındır. Bu xan ağaclardır, bilirsiniz də. Ha, buradan bir dənə də belə bir yaşıl dəhliz var. Bəli, yəni burada oturmaq nəticəsə yəni. Yəni buradan oturmaq, istirahat eləmək nəticəsə yəni. Yəni burada istirahat eləmək, nəticəsə yəni. Yəni mən özümdən deyirəm ki, mən burada istəyirəm, bütün stresimi atıram. Elədir. Gördüyünüz kimi, yəni burada həqiqətən istirahat eləməyən başqadır. Buranın da tam başqa havası var. Sərinliyi, möhtəşəm. Ağacların və verdiyi təmiz hava tamamilə gözəldir. Siz bir dənə baxın da, bu gözəlliyə baxın, bu ağacın gözəlliyinə. Yəni bu ağaca əl dəyilmir, bunun özü yəni bu cür olur. Bunu heç bir şey eləməmişik. Bəli, bəli. Özü bu cür gözəl vəzifə olur. Uşaq üçün yerlənsək ki, məsəl üçün onu eləmişik, uşaqlar yerlənsin burada. Bütün ətrafda da bu yol ağacları mövcuddur. Təzə ağaclar da var, cavan ağaclar da var, köhnə ağaclar da var. Özün bilirsiniz də bu ağac hal-hazırda böyümə dövründədir. Bəli. Gec-gecə böyüyəcək inşallah. Gözəl. Buyurun. Gördüyünüz kimi bütün yəni havanı özünüz bir dənə havanın sərinliyini hiss edirsiniz. Çox, çox. Havanın təmizliyini hiss edirsiniz. Birbaşa burdan bir dəhliz var. Əla. Bura girmək və ətrafdan fırlanıb birbaşa bax belə lift nöqtəmizə getmək olur. Burada dekorativ ağaclardır. Bəli, burada ancaq dekorativ ağaclardır. Burada meyvə ağacları yoxdur. Meyvə ağacları o bir tərəfdə. İnşallah sizə oranı göstərəcəm. Bəli. Gördüyünüz kimi həyət gözəl, ancaq həyət yaşılır, yəni cənnət. Dediyim ki, sizə dediyim ki, bəli, bəli, bəli. Ancaq cənnət və yemək olar ki, həqiqətən cənnət. İnsanın ruhu sakitləşir. Tamamilə doğru. Həm havası gözəldir, insan mənim, sizə dediyim ki, həm havası gözəldir, həm sakitçilik yerdir. Yəni, ətrafda heç bir narahatçılıq ola bilməz, ətrafda heç bir səs-küy ola bilməz. Ətrafda nə bilim, nəsə bir, heç bir şey. Çox gözəl, çox sakitçilik. Rahatçılıq, əsl ailə bağıdır. Yəni özünüz də görürsünüz. İnşallah izləyəcəyiniz də görəcək ki, yəni bu həqiqətən dediyim kimi var. Bəli, izləyicilərin çox xoşuna gələcək. İnşallah qiymət verəcəklər ki, həqiqətən yəni ki, bağda gözəllik var, rahatçılıq var. Əlbəttə. İnsan ruhu rahatlaşır burada. Çox. Buyurun gəlin. Bu evin arxasından bir dənə çıxış var. Bir dənə çıxış var ora. Olar hələlik biz bağı göstərək. Buyurun, buyurun. Ora bizi qaydar. İnşallah axırda sizə göstərərəm.
görürsünüz, dediğim kimi bütün həyət yaşıllıqdır. Bəli. Həyət yaşıllıqdır. Maşın elə bir ki, dərvazadan girəndə, gəlib burada saxlayır da. Maşın üçün xüsusi qaraj yeri var? Xeyr, maşın üçün xüsusi qaraj yeri yoxdur, amma əgər istəsəz, məsəl üçün eləmək olar. Evin altında yəni üçün yer salmaq olar. Yəni evin podvallıdır. Mümkündür. Bəli, mümkündür. İstə eləmək olar. Bəli. Biz yəni ki, istəməmişik, bu cür eləmişik. Həyətdə maşın saxlamağa, maşında 4 dənə maşın həyətdə saxlamaq olur. İkisi burada, ikisi burada. Əla. Sol tərəf ağaclarımızdır. Bura bağdır. Bəli, bura bağdır. Meyvə ağaclarımızdır. Hər biri də meyvə verir. Hər biri. Hər biri də meyvə verir. Bax, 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 görürsüz. Bu qoz ağacıdır, qoz ağacıdır, alma ağacıdır, hər birini sizi görsə meyvəsi var. Bu şəftəliyə oxşayır. Bəli, bu şəftəlidir. Əriyə ağaclarımız, çox gözəl əriyə. Hamısı da ki, Hüsam müəllim, hamısı da yəni ki... bu heyvadır. Bəli, o heyvədir. Hamısı da yəni seçilmiş ağaclardır. Hamısı da meyvə verən ağaclardır. Yəni ki, burada, belə deyim də sizə, cır ağac yoxdur, hamısı calaq olunmuş ağaclardır. Hamısı da görsə, hal-hazırda görsə meyvə var üstündə. Buyurun, baxın, baxın, hamısı üstündə meyvə var. Gilasdır. Yox, bu gilasdır. Bu gilasdır. Vişnə budur, Samən. Bu vişnə budur. Bəli. Öküz ürəyi deyirik biz, bilməm indi necə deyilir o. Bu onların bəli, çox bəli, böyük bəli. Öküz ürəyi deyirlər. Əzgi. Bəli, bəli. Hamısı da görsə, yəni meyvələr var. Bu əriyə ağacıdır. Bu əriyə ağacıdır. Ağ ərikdir, çox böyük belə qəşəy əriyə ağacıdır. Yəni biz ərikdir, əncildir, nə bilim bu alma. Almadır. Şey, mürəbbəni yəni biz özümüz hazırlayırıq burdan bu meyvələrdən. Bəli. Yəni kənardan almaqdır, bizdə yox yoxdur, hamısı var. Gətirir. Bəli, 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 hamısı, hamısı. Bir deyə görürsünüz, saladırda, üstündə də var. Əriyə ağaclarımız çoxdur. 5 dənə əriyə ağacıdır, hamısı ağ ərikdir, böyüklərdir. Bu armud ağacıdır. Bu armud ağacıdır, bəli. Bu armud ağacıdır, bu bir armud ağacıdır. Bu heyvadır. Heyvə ağacıdır. Narlarımız da seçmə narlardır. Hər cür nar var. Şirin nar da var, turş nar da var. Qəşəng. Sözü böyük narlardır. Bunlara xüsusi, yəni qulluq olunur bunlara da. Vaxt-vaxtına sulanır, vaxt-vaxtına dərmanlar vurulur. Sağ olun müəllim, buyurun gəlin. Sağ olun, bu da özümüz üçün, yəni ailə üçün tutmuş tutduğumuz pestikadır. Çox gözəl. Gördünüz bu qara tutdu. Bu qara tutdu, o biri ağ tutdu, iki dənə tutdu həyətdə. Biri qara tutdu, bu qara tutdu, biri ağ tutdu. Çox böyük, yəni bu da calaq olmuş ağaclardır. Yəni ümumiyyətlə, Saman, həyətdə heç bir cır ağaç yoxdur. Hamısı calaq olunmuşdur. Hamısı da xüsusi olaraq bağban gəlib qulluğunu vaxtı-vaxtında eləyir. Hamısı yəni ki, meyvə gətirəndir. Yəni ki, görürsünüz də hal-hazırda hər birində demək olar ki, üstdə meyvə var. Bəli, bəli. İndi, bilmirəm meyvəni çəkin, söhbətçi çəkin. Mövsüm baxımından indi ərik vaxtına gələ bilməzsiniz. Əriklərimizi gəlib göstərdim mən sizə. İnşallah çox böyük gözəl ağ əriklər olur. Buyurun bestika. Bu bestikada bu ailə üçün yazmışıq. Bəli. Yəni özümüz üçün. Yəni burada bu stolda, bu samvarda belə yəni bu şəraitdə çay içib insan necə yəni rahatlaşmasın? Necə yəni olan hər şey göz qabağında, mən artıq şey demirəm. Hər şey göz qabağındadır. İnşallah indi baxanda izləyəcək də biləcək həqiqətən dediyim kimi var. Dediyim kimi var. Yəni İnşallah bu söhbətgahda endirimli qiyməti açıqlayarsınız. İnşallah. Onu sonda deyəcəm sizə. Sonda onu deyəcəm sizə. Onun barədə danışaq sonda. Hal-hazırda mən sizi evdən tanış edeyim, bağdan tanış edeyim sizi, həyətdən tanış edeyim. Sizə məlumat verim buranın hər birindən. Bunlar təzəkmişik, üzümlərdir. Qırağa təzəkmişik bunları. Hı-hı. Üzümlərdir. İnşallah indi bunlar bilirsiniz daha sarmış kimi uzanırlar. Bəli. Bunlar indi ətrafını tutacaq. Bu da indi daha da gözəl verəcək bu. Bir ilə deyim, iki ilə deyim. İnşallah bunlar da daha bir gözəl verəcək həyətə. Buyurun, buyurun Hüsam müəllim, buyurun. Buyurun Hüsam müəllim, buyurun daxilinə qədər. Bəli. Sonra bir sizə mal etdi, yəni ki. Maşallah, nə genişliyi var. Tikişdə xüsusi, yəni ki, rol oynayır da bu evin mal etdi olmağı xüsusi, yəni ki. Bəli, bəli, bəli. Evin girişin böyüklüyünü görsünüzlər, evin bu girişin böyüklüyüdür. Bəli. Ora qonaq otağıdır, bəli. Çox böyük. Bu sağ tərəfdə isə gördüyünüz kimi mənbəxtdir. Mətbəxtdə yəni xüsusi gözəllik bir dənə bir şey var, istəyirəm onu. Bəli. Yəni səhər-səhər, daim gəlir, yəni səhər-səhər zaftırıq burada söldə edirik. Bir başa burada söldə, sizə bəlkə göstərmişdim, niyə evin iki dənə yəni üçün var? Yəni burada səhər-səhər bu çınar ağacının yanında bu zaftırıq eləməni də tam başqa bir gözəllik. Gözəl. Bu bağa bir başqa bir gözəllik qatan və bir dənə bu.
bağa bir başqa gözəllik atan və bir dənə bu. Bəli. Yo, maşallah mətbəx çox genişdir. Mətbəx bəli, çox genişdir mətbəx olan bu arazi gördüyünüz kimi yəni istif oldu. Bura istif oldu. Bəli, istif oldu. Və həyətə çox gözəl mənzərə açılır. Bəli, burdan baxırsınız, bax həyəti tamam mənzərəsini görürsünüz. Təbiətdir də. Böyük, böyük şüşələrlə, yəni ki, ev tikilibdir. Yəni həyəti görürsünüz, tamamilə həyəti görürsünüz. Bəli. Yəni gözəlliyi evin içində də gözəlliyi görmür. Həyətin gözəlliyi evin içində görmür. Yer parket. Parketdir, bəli. Yer parketdir. Bir dənə bərkliyinə baxın. Sümük bəli, bəli. Yəni. Bəli. Çox ideal işlənilib, ideal işlənilib. Tamamilə doğrudur. Maşallah, geniş dəhliz var bəli, burada. Bəli, geniş, çox geniş dəhliz var. Yəni bilirsiniz da həyət tamamilə kameralandı. Yəni ki burada da qoşmuşuq, burada baxmaq olur. Bəli. Bura qonaq otağıdır. Bir dənə qonaq otağı bölüyünə baxın. Ay maşallah. Qonaq otağıdır, bəli. Yəni dediyimiz kimi əşyalarla hamısı bir yerdə olacaq inşallah ki. Şəxsi əşyalar bir dənə də, yəni olanlar. Çıxmaq şərti. Bəli, çıxmaq şərti ilə. Kamin. Bəli, işlək, tam işləkdir. Gözəl. Və gözəl mənzərə. Bəli, mənzərəni evin içindən də yəni görmək mümkündür. Ev içində də gördüyünüz kimi, yəni ev içində yaşıllıq mövcuddur. Bax, bunlar hamısı yay qışı, yəni ki, bunlar hamısı yaşıl olaraq qalır. Əla. Hər zaman. Bizim məktəbdə hamam tualet də var, yəni. Sanitar qopşaq. Bəli. Bizim məktəbdə, yəni, hamam tualet mövcuddur. İkinci məqamda tanış edeyim. Sonra ikinci məqamda 4 yataq otağı ibarətdir. 4 yataq otağı. Bəli, 4 yataq otağıdır. Bu 4 yataq otağına, yəni ki, bəli. Bir dənə də sanitar qovşağı məcburdadır. Sanitar qovşağıdır. Əla. Buyurun. Bu bir yatan otağımızdır. Bəli. Dediğim kimi hər yatan otağından da yenə həyətin mənzərəsini görmək mümkündür. Bəli. Hər yatan otağından. Bu bir yatan otağımızdır. Bu ikinci yatan otağıdır. İkinci yatan otağımız bəli. Buyurun. Gəlin bir dənə buradan mənzərəyə bir baxın. Nə gözəl. Üçüncü yataq otağımız da buradır. Və yenə dediyim kimi, yenə gəlib buna bir dənə baxın. Yəni evin otaqlarının hər birinə yenə həyətin mənzərəsini görmək mümkündür. Buyurun baxın. Bu isə 4-cü yataq otağımız. Geniş və böyük. Yəni bu otaq xüsusi olaraq o böyük otaqın hamısından böyük bir otaqdır. Bu otağın addenli sanitar qoşulları da var. Bu addenli. Sonra bir də hissedirsiniz həyətdən gələn sərinliyi, həyətdən gələn meyvə ağaçlarının, nə bilim, çimələrin qoxusunu hissedirsiniz. Gözəl.
Yani gördüğünüz gibi otoplar hamısı genişti. Bir de bir otop tamamen çok büyük genişti. Yani şey, o adlenin bir otop. Bu bir başka manzara çıkıştı. Buyurun. Gel. Buyurun Sami Ali. Ha Eşkin Bey ne güzel. Çok maraklı bir mansar var burada. Tam başka bir güzellik var Sami Ali. Yani buranı çünatıya da yani istifade edemiyor olur. Böyle. Özü görürsen buradan bir başa. Böyle. Yani bura bardı. Böyle bardı stoyka. Böyle bardı. Gaz ve su. Yani. Su var orada. Böyle gaz ve su var yani. Güzel. Sami Ali. Buradan şu mansardan deniz havasını tamamıyla hissedemiyor olur ve deniz de gördüğünüz gibi görünür. Bəli. Dediğim kimi bəli. Denizi görürsünüz de deniz yani dediğim kimi görünür ve çok yakın mesafede deniz. 2 kilometre. Tamamıyla doğrudur. Eşkin Bey. Bəli. Bu bağ evin sənədləri hakkında bize məlumat verərdiniz. Sənədləri var da size məlumat vereyim. Ev 331 kvadratdır. Həyat, torpaq 30 sotdur. Otosu. Bəli. Yəni bunlar tam sənədlidir. Tam sənədlidir. Evində çıxarışı və kuçası, həyətdə torpağında kuçası var yəni. Evdə propiskada olan adam var? Xeyr, xeyr, yoxdur. Əla. Şükür bir də kommunal xidmətləri haqqında da məlumat verərdiniz. Kommunal xidmətləri barədə sizə deyim, belə deyim, qazın sayğacı, suyun sayğacı, işığın sayğacı hamısı var. Kanalizasiya necə? Kanalizasiya var, mövcuddur. Var kanalizasiya. Bəli, var, var. Əla. Görədil stansiyasına yaxın olan ərazidə bura. Bəli, 300 metr. Nəqliyyat haqqında da bir məlumat verərsiniz. Nəqliyyat haqqında birbaşa sizə göstərmişdim arxa çıxış var orada. Arxa çıxışdan birbaşa çıxırsan, yəni Azadlıq metrosuna marşrut gedir. Bir də ki neçə nömrəli marşrutdur? 108. 108 nömrəli marşrut gedir. Bir də stansiya dəmir yol stansiyası 5 dəqiqə məsafədədir. 5 dəqiqəyə, yəni ki yaxınlaşırsan, əşyalar haqqında da məlumat verərdiniz. Yəni ki, daim gələ, yəni aid olan orada şəxsi əşyalar var, onlar götürüləcək. Bəli. Amma qalan evin içində mebellərdir. Texnikada mebeldir. Bəli, bəli, bunlar qalacaq, bəli. Gözəl. Eşkin bəy, bu bağda təxmini nə qədər meyvə ağacı olar? Meyvə ağacı 200-dən çoxdur. Yəni sizə dediyim kimi də hər bir meyvə ağacı da yəni ki meyvə verir. Bəli. Yəni heç bir də cır meyvə yox. Hamısı təmiz calaq olunmuş meyvələrdir. Və təmiz olurdu belə, ondan başqa da ki, hamısına xüsusi yəni ki, xidmət göstərilir olur. Vaxt-vaxtında dərmanları vurulur, vaxt-vaxtında sulanır. Yəni ki, dediyim kimi də sizə cavan ağaclar da var, qoca ağaclar da var. Necə qoca ağaclar? Yəni ki, ev tikiləndə əkilən ağaclar da var. Və özünüz də görürsünüz də, yəni havadan başqa nə deyim sizə, hər zabor qırağı yolqara əkilib. Bəli. Yolqara ağaclar əkilib. Özünüz bilirsiniz ki, bunlar xüsusi yəni ki, rol oynayır da bağda. Həyətin perimetr boyu hər 1 metrdən bir ağac əkilib. Yolka ağacları da əkilib. Özü də bilirsiniz, bu xüsusi rol oynayır da bu ağacın havanı təmiz saxlamağı və ondan əlavə də ki, həyətə girirsən, yəni bizim qohumlarımızdır, bəli, daim gəlir, bura gəlir, burada rahatlıq necə, havasının xüsusi havanın yəni, təmizliyini görürlər də. Yəni gələn qonaqlar da görür ki, havanın təmizliyini. Yəni ki, çöldə başqa bir hava var, içəridə başqa bir hava var. Tamamilə doğrudur. Yəni bu ağacların özündə başqa cür bir rol oynayır bu həyətə. Bu yolka ağaclarının. Özü də görsün ki, təmiz, yəni ki, birbaşa hər bir metrdən bir yolka ağac da çilib. Özü hamısı gününə qədər, yəni zabor 3 metrdən böyükdür. Ağaclar ondan 2 dəfə böyükdür. Özünüz görürsünüz və... Elədir, elədir. Eşkin bəy, bir keçə əsas məsələyə, yəni qiymət məsələsinə. Bəli. Bu bağ evi bizdə sifdə 630 min manat bəli kimi, bizim Efsatram TV kanalında video kimi yayınlanmışdır. Eşitdim ki, bəs siz endirim eləyirsiniz. Və o endirimi xahiş eləyərdim ki, açıqlayardınız. Biz endirim eləmişik. Endirim, yəni ki, mən sizə dedim də videonun sonunda dedim ki, qiymət deyəcəm. Ev 520 min. 520 min manat. 630-dan 500-dən 110 min manat elə bil ki, endirim eləyirsiniz. Gözəl. Əla, inanıram ki, Allah müştərisini yetirər. İnşallah, inşallah. Çünki çox gözəl bağdır. Çox sağ olun, çox sağ olun. Və izləyicilər mənimlə razılaşar. Sizin gəlməniz çox xoş oldu. Çox sağ olun ki, axır ki siz gəldiniz, yenə sizi bir daha gördüm mən. Yəni dediyimiz kimi də, yəni bağda göz qabağındadır. İnşallah hər zaman yolunuz üstə gələ bilərsiniz, qonağımız ola bilərsiniz. Var olun, çox sağ olun ki, gəldiniz, əziyyət çəkdiniz, haqqınızı alal edin. Bağda dediyim kimi, yəni necə deyərlər, cənnət bağı. Cənnət bağı həqiqətən mövcuddur, daim bunu yaradıb.
Bəli, Allah dayınıza uzun ömür versin. Çox sağ olun. Doğrudan da çox belə gözəl, bağlı, bağçalı bir bağ evi yaradıb. Keyfiyyətli, yəni tikil, hər bir tikilişində keyfiyyətli. Özləki il boyu da yaşamaq tam mümkündür. Bəli, tam mümkündür. Hər şey, yəni ki, istil istəmidir, nə bilim, kondisioner istəmidir, hamısı mövcuddur. Basenası, saunası, letni kuknası, qonaqlar üçün bestikası və belə şəxsi öz ailə üzvləri oturmaq üçün də bestikası. Gözəl, hər gözəl. Şey mövcuddur yəni burada. Gözəl. Oldu İskin bəy. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Var olun. Oldu.